أنزلناه قرآنا عربيا لعلكم تعقلون نحن نقص عليك أحسن القصص بما أوحينا إليك هذا القرآن وإن كنت من قبله لمن الغافلين Rollarda Mahmud Pakniyet, Ketayun Riyahi, Mustafa Zamani, Cefer Dehkan, Abbas Emiri ve başkaları. Senaryo müellifi Ferecullah Selahşur. Kuruluşçu operatör Nasir Kavusi. Ressam Ferhat Elizade Ahi. Ses operatörü Ahmet Emiri. Bestekar Peyman Yezdani. Ses rejisörü Rıza Nermizade. İstihsal müdürü Muhammed Sadık Azin. Prodüser ve rejisör Ferecullah Selahşur. Hazreti Yusuf. Salam olsun Züleyha Hanım'a. Tanrıların salamı olsun size. Yüzersif'i itaat etmeye mecbur eleyebildiniz. Hayır hanım, o katiyen islah olup itaat eleyene benzemir. Onu müteylemek hele de çetin değil. Sadece siz bacarmadınız. Mən bu İbrani qulamı zindana saldırmışam ki, onu qolu zəncirli, aç susuz saxlayıb tənbəh eləyəsiz. Amma sən... Sən onu öz başına bıraxmısan. Mənim xanımım. Qaçanın əl qolunu bağlayırlar. Yüzərsif ki, qaçan deyil. O kəsi aç saxlayırlar ki, qarın qulu olsun. Yüzərsifin hiç yemeği meyli de yoxdur. O kəsi şallaqlayırlar ki, təksirli olsun. O ki, müqəssir deyil. Demeli doğruymuş.
Yüzar Sif, sizin hamınızı özünə cəlb eləyib. Ərz edim ki, xanım, bunlar həqiqətdir. Mən Züleyha xanımla razıyam. Yüzar Sif layiqdir ki, ona məftun olsunlar. O həqiqətən də sevilməlidir. Qari anaya tapşırmışam ki, onunla danışsın. Onu Yüzar Sif'in yanına aparın. Keşişçi, Yüzar Sif'i görüş otağına getirin. Bizi tək qoyun. Yenə nə olub Qaryana? Hələ də Züleyha xanım keçmiş xəyallarını başında gəzdirir. Neçə vaxtı ki, yeməyini də, yuxusunu da unudub. Amma sizi unutmağı bacarmır. Mənim ona yazığım gəlir. Kaş ki, bu qədər nəfsinə itaat eləyənə qədər ağlına tabi olaydı. Aşiq və ağıl? Züleyha aşiq deyil. Bu həvəsi səhvən eşq kimi təsəvvür eləməyin. Eşq müqəddəsdir. Kirli, çirkab ürəklərdə yuva sala bilməz. Sən Züleyha xanımı çirkab adlandırırsan, and olsun tanrılara, əgər o icazə versəydi, sənə işgəncə verdirib təslim olmağa vadar eləyərdim. Amma heyif ki, Züleyha qoymaz. Çox heyif. Züleyha bilir ki, Yüzar Sif təslim olan deyil. Ona görə də sizə sərt rəftar eləməyə icazə vermir. Mən Züleyhanı çox istəyirəm. Odur ki, ona arzularına çatmaq üçün kömək eləyəcəm. İstəyir bu arzu həvəs olsun, istərsə də eşq. Mən sənin azad olmağını heç də istəmirəm. Amma Züleyha istəyir. Mən bura Züleyhanın xatirinə gəlmişəm. Sənə azad olmağın yolunu göstərmək istəyirəm. Siz Züleyhanı nə qədər istəyirsiniz? Öz canım qədər. Mən öz xaliqimi bütün varlığımdan da çox sevirəm. Arzum da budur ki, öz əməllərimlə onu sevindirim. Züleyhanı yox. Mən sənə söz verirəm. Əgər Züleyxaya itayət eləyib, onun istəyini yerinə yetirsən, çox tezliklə azad olacaqsan. Züleyxaya de ki, Yüzar Sif azadlığı günaha bulaşmaqla qazanmaq istəmir. Yaxşısı budur ki, o da öz ruhunu şeytana satmasın. Məyər Misir qadınlarının arasında ərə vəfalı olmağın, namusun əhəmiyyəti yoxdur? Züleyxaya olan məhəbbətmə zidd olsa da etiraf eləməliyəm ki, o yaxşı həyat yoldaşı deyil. Axı Putifar kimi böyük məqam sahibi olan ərin qadını sənin kimisinin dalınca necə düşə bilər? Əgər Züleyxa həqiqi gözəl olan böyük məbudu tanısaydı, Yusif kimi kiçik bir bəndəyə bel bağlamazdı. İlahi, Züleyxanın batinini qaranlığın zindanından xilas eləyib, onun qəlbini iman nuru ilə işıqlandır. İndiki belədir, qoyun çürüyənə dək burada qalsın. Əgər Yüzar Sif qulağının dibini görsə, onda azadlığı da görəcək. Yola düşürük.
Züleyha hayatını uduzmuş kumarbazdı. Ama bunu bir üze vermek istemir. O istiyor ki özünü daş kalpli kimi göstersin. Ama başarmır. Allah'ın salamı olsun sənə. Allah'ın salamı olsun sizə. Yaqub nəbini axtarıram. Ondan nə istəyirdiniz ki? Misirdəki cavan məhbusdan onun üçün xəbər gətirmişəm. Necə dediniz cavan məhbusdan? Hə. Mənlə gəlin. Onun zahiri, qəddi-qaməti, həm də yaşı. Uca boyu vardı. Məncə 30-32 yaşı olardı. Onun çöhrəsi gözəl idi. Adı Yusif deyildi. Adını soruşdum. Dedi ki, adımı deməyə icazəm yoxdur. Gözəlliyi də ki, uzanmış saç-saqqalından məlum deyildi. Mənim Yusifimin gözəlliyi niqabını o yüzündən də görünərdi. Yox, onu heç nə gizlədə bilməz. Kənanın böyüklərindən soruşdu. Sizi dedim. 12 barlı və qüdrətli ağac budaqlarını soruşdu. Dedim ki, birini kəsiblər. Adını niyə demədi ki? Niyə dedi icazəm yoxdur? Əgər Yusifim olsaydı deyərdi. Atasına görə deyərdi. Dediniz ki, həmin cavandan xəbər gətirmişsiniz. Hə. Dedi ki, qərib, didərgin məhbuslar üçün dua eləyin. Allah onu zindandan xilas eləsin. Məhbus dedi ki, Allah dərgahına dua eləmək üçün əl atsaz, atasından uzaq düşmüş qərib evladlar üçün də dua eləyəsiz. Bu mənim Yusifimdir. Bu atasının gözündən uzaq evlad elə mənim Yusifimdir. Eşidirsən, Binyamin, bu atanın ayrılığından nalə çəkən qardaşın Yusifin sözüdür. Ata, sakit olun. Yusif Misirdə nə edir? Özü də zindanda. Bundan başqa, onun dediyi nişanələr Yusifə bənzəmir. Hiss eləyirəm ki, bu məhbus ya mənim Yusifimdir, ya da ondan xəbəri var. Bir də Allahın vilayəti və kəsilmiş budaq barədə nəsə soruşdu. O yadımda deyil. Pərvərdigara, həmin məhbusu zindanın küncündən xilas edib atasına qovuşdur. Pərvərdigara, atasının qəlbini onu görməklə işıqlandır. Əgər icazə versəydiniz, mən gedərdim. Allahın amanında ol. Allah sizi qorusun və yaxşı mükafatlandırsın. Ümidvaram ki, bu gözlər mənim Yusifimi görmüş olsunlar. Ümidvaram. Allah amanında. Allah amanında. Pərvərdigara, İsmarız yollayan Misirli məhbusun duasını gerçəyə çevir. Cənab, Əmir Takulu gəlib. Salam olsun baş kahin cənab Alixmağuya. Misir məmləkətinin hökmüdarı Firon 3. Amunhotep cənab Alixmağunu sarayda keçiriləcək qonaqlıqda iştirak eləmək üçün dəvət eləyir. Və ümid eləyir ki, cənab Alixmağu bu qonaqlığı öz iştirakı ilə daha da zinətləndirəcək. Ə,
Əmirin dəvətinə görə minnətdarıq. Həmin qonaqlıqda iştirak eləyəcəyik. Gedə bilərsiniz. Niyə qəbul elədiniz, cənab Alixmahu? Bu tələ ola bilər. Çarə yoxdur. İştirak eləməmək, itaət eləməmək, yəni Amunhotəbə qarşı müharibə elan etmək deməkdir. Digər tərəfdən, əgər Apophis Amunhotepin canını qəsd eləmək istəyibsə, biz onu bu işə təhrik eləməkdə təqsirləndirilə bilərik. Getməməyimiz ittihamın doğru olduğunu göstərəcək. Əgər bu qonaqlıq bir tələ və fırıldaqdısa, bəs onda necə? Padiyamun gərək əskərlərinə göstəriş versin ki, hər təhlükəyə qarşı hazır olsunlar. Biz də şəhərin böyüklərindən bir çoxunu bu qonaqlığa çağırırıq ki, Amunhotep onların hüzurunda bizi ittihamlandırıb, əleyhimizə bir şey eləyə bilməsin. Bunu da unutmayın ki, Amunun fədakar ardıcılları o qədərdir ki, əmir Amunhotep baş kahinə hörmətsizlik eləməyə cürət eləyə bilməz. Qab, yaxşı. Gedin sabahki qonaqlığa hazırlaşın. Salam olsun, cənab Horemhopa. Minnətdaram. Biz Apophis, Binarus və kahin Keybunini aparmaq üçün gəlmişik. Lap yaxşı, cənab. Biraz gözləyin. Məhbus Apophis və məhbus Binarus, getməyə hazırlaşın. Sakitləş. Sakitləş. Mühakimə üçün Amunhotepin yanına getməlisiniz. Apophis. Apophis. İman gətirdiyin Allaha təvəkkül elə. Onun iradə etdiyi hər bir işə razı ol. Əgər bu dünyada olsan, yenə bir-birimizi görəcəyik. Əgər getsən, bil ki, biz də tezliklə sənə qovuşacaq. Bu üçüncü gündür. Yozarsifin onlar üçün yozduğu həmin yuxu aşkar oldu. Qalx, Apophis. Tələs. Oldu. Oldu. Səbr elə. Sən öz xaliqinin görüşünə gedirsən. Kahin Keybunini də hazırlayın. Bu dünyadan imanla gedəcəyin üçün sevin. Əgər burdan salamat çıxsam, Amunhotepin şərabdarının görüşünə gedəcəyəm. İstəyirsən, Nimisabı kimi sənin üçün yemək və paltar gətirim. Mənim üçün yox. Bunlar üçün gətir. Binarus, dua elə ki, Allah tezliklə bizim azadlığımız üçün yol açsın. Ha. Bizim üçün də dua elə. Hey, Apophis! Nigaran olma, Yuzarsif'in söylədikləri yalandır. Heç nə olmayacaq. Mən sənə söz verirəm. Qapını aç. Kahin Keybunə, çıxışa. Bayıra çıxmaq vaxtıdır. Hara? Hara? Bilmirəm. Amunhotepin süvariləri sənə aparmağa gəliblər. Onu zəncirlə bağlayın. Mənli...
Mən imanıma görə sizə borcluyam, Müzarsif. Onu qorumağa çalışacağım. Amunhotep'in yanına gedib, öz sabiq vəzifənə qayıdacaqsan. Amunhotep məni bir dəfə görüb, onun haqqında xoş xatirəm qalıb. Ağanın yanında məni də yada sal. De ki, Yuzarsif günahsızdır, onu boş yerə həbs eləyiblər. Mütləq, mütləq, arxayın ol. Mən sizin azad olmanız üçün çalışacağım. Allah amanında. Allah amanında. Yaxşı yol. Siz də azad olacaqsınız. Qudafiz. Allah amanında. Allah amanında. Allah amanında. Allah amanında. Arxayın ol ki, hökmdar Amunhotep sən də zindandan azad eləyəcək. Kaş ki, bizim də kömək istəyəcəyimiz birisi olaydı. Nə dedin? Dedim ki, Amunhotep sizi də zindandan azad eləyəcək. Onun qüdrəti böyüdü. Amma mən Amunhotep'dən daha qüdrətlisini tanıyıram. Axı, nə üçün ona demədim? Cənab Keybuni, sizsiz? Apupis, Binarus, siz burada nə edirsiniz? Özünü axmaqlığa vurma. Biz ikimiz neçə aydır ki burada həbs olmuşuq. Amma məbədin kahinlərindən heç biri bizimlə maraqlanmayıb. Niyə maraqlanmalıydıq? Sizin həbs olunmağınızın bizə nə aidiyyatı var? Çox alçaqsız. Biz sizə görə zindana düşmüşük. Əllərin bağlı olmasaydı, dişlərini sındırardım ki... Niyə bizimlə maraqlanmalı olduğunu anlayasan, alçaq rəzil. Üzlərini örtün. Onları tanımamalıdırlar. Dərbənin. Cəld. Cəld, cəld. Apupis. Apupis. Hə? Bu vaxta can, bir söz demisən? İşgəncələrə dözə bilmədim. Hər şeyi dedim. Bəs qohumlarının, arvad uşaqlarının məhv olacağını düşünmədin? Şallaq və işgəncə adamın yadından hər şeyi çıxarır. Hər halda iş işdən keçib. Bilirəm ki, siz öz hədələrinizi həyata keçirə bilməyəcəksiniz. Nə qədər gec deyil, inkar elə. Bunu bil ki, məbəd səndən ağır intiqam alacaq. Hamının yanında boynunu alıb, sonradan inkar eləməyin faydası yoxdur. De ki, işgəncələrə dözməyib demisən. Canının qorxusundan demisən. Putifar bu qədər də sadə löf deyil. Qəbul eləməz. Başqa yolu yoxdur. Əgər inkar eləməsən... Bütün qohumlarını, yaxınlarını itirəcəksən. Ağzınızı yumun, sakit. Əhəmiyyət vermə.
Sen ki hiçbir günah elemedin. Allah burada, yanımda olduğu halda... ...ben niye Binarus'tan istedim ki beni Amunhotep'in yadına salsın? Eğer Amunhotep senin günahsız dusta olduğunu bilse... ...seni buradan hılas elemeye çalışsa ne ebi var? Eğer ben başkalarını Kadir Allah'ın inayetine can atmağa çağırıramsa... ...ama özüm ondan gayrisinin himayesine sığınıramsa bu eyip değil... Ben gafletteyim. Gaflette. Sen tekse hükümdarın senin halından haberdar olmasını, günahsız olduğunu bilmeyini istedin. Ele bu. Kadir Allah, benim günahsızlığımı bildiği halde, gerisinin bilmeyine ne ihtiyacı var? Ben Allah'tan bağışlanmak istiyorum. Ve tövbe eyleyirəm. Səhv eləmişəm. Her bir şey, istediğiniz her bir şey onun elindedir. Vay, vay olsun o keslere ki ihtiyaç elini başkasına taraf açan. Eğer kıyamet günü Allah öz adaletini zahir eləsə, bendelerden çox rüsvay olar. O gün bir çox perdeler kaldırırlar. Eğer məhlukata adalet ile baksa, şahların çoxu əsir olar. Qiyamət günü Allah Taala məzlumların əlindən tutar. Həmin gün bütün günahkarlar öz çirkin əməllərini görsələr, gözlərindən qan yaş axar. Mənə səhvimin cəzasını başa salmaq üçün gəlmişsən. Sakit ol, Yusif. Özünə bu qədər əziyyət vermə. Mən öz səhvimdən agaham. Və özümü bağışlaya bilmirəm. Elə həmin bu agahlıq da o gözə görünməz dostun Yusif haqqındakı inayətidir. Yusifi utandıran elə bu ali inayətin sonsuzluğudur. Kim məni atamın və başqalarının yanında əziz elədi? O Allah ki, izzət və yəzəlalət vermək onun əlindədir. Kim məni Misirin əzizinin sarayında naz və nemətə qərq elədi? O Allah ki, bütün nemətlər onun vücudunun feyzindəndir.
Kim məni Züleyxanın və Misrin başqa qadınlarının torundan xilas elədi? Mömin bəndələrini pis və çirkin əməllərdən qoruyan Allah. Bəs nə üçün məni daim düşünən Allahın huzurunda ondan qeyrisini yada saldım? Bu səhvə görə Yusif qan ağlamasın mı? Üzünü cırıb necə saçını yolmasın? Xəta elədim. Səhvimdir. Uca Allahdan günahıma görə üzr istəyirəm. Əgər Yusif öz səhvini başa düşməyib, Həzrəti Haqqın dərgahından bu cür əf istəməsəydi, Haqqın dərgahından qovular və peyğəmbərlik məqamından uzaqlaşdırılardı. Yusifin zindanda bir il qalması təqdir olunmuşdu. Amma indi həmin vaxtın üzərinə 7 il də əlavə olundu ki, Yusif həm öz xətasını düzəltsin, həm də zindandakıları hidayətə qovuşdursun. Yusifin qarşıda çoxlu Allahpərəst dostlara ehtiyacı olacaq. Zindanı qəbul eləyirəm. Hətta bütün ömrüm boyu olsa belə. Məbudumun məni öz nəzərindən salmaması mənə bəsdir. Minnətdaram. Minnətdaram. Məni bağışlayın. Yuxunuzu qaçırtdım. Həmişə dua eləyin ki, Allah bizə bəxş etdiyi bəndəlik sifətlərini əlimizdən almasın. Həmişə deyin, Pərvərdigara, məni hidayət etdiyidən sonra qəlbimi qaraltma. Gözlənilən təhlükələrin qarşısını almaq üçün lazımlı tədbirlər görmüsünüz? Bəli, Ali cənab. Əskərlər və qullar silahlıdırlar. Cəmaatın arasındakı tərəfdarlar da silahlanıblar. Tapşırmışam, əgər bir şey olsa hücum eləsinlər. Çalış ki, özünü ələ alasan. Nə badə boş yerə qəzəblənəsən. Cənab Padiamun, silahlarınız.
Misir torpaqlarının hökmüdarı və tanrısı 4. Amunhotep saraya daxil olur. Misir ölkəsi tanrılarının bütün məbədlərinin baş kahini cənab Alix Mahu bugünkü qonaqlığa xoş gəlib. Salam olsun Misirin böyük hökmdarı tanrı 3. Amunhotepə, Misir saraylarının ən böyük əmirinə. Görəsən doğrudan mı cənab Alix Mahu dediyi bütün ləqəbləri qəbul eləyir? Dediklərimizə şübhəmiz yoxdur. Söylədiklərimiz həqiqətdir. Amun kahinlərin nəzərində Misirin hökümdarları həmişə tanrılıq məqamına bərabər tutulublar. Mən sizdən, yəni məbədin böyüklərindən sual edirəm. Cənab Alix Mahunun dediyi ali bir zata qarşı suiqəst təşkil edənin cəzası nədir? Biz belə düşünürük ki, söz gəzdirən bədxax adamların fitnəsi Ali Cənabın zehnində məbədin başçılarına qarşı çox pis fikirlər yaradıb. Qoy Cənab Əmir arxain olsun ki, xəbərçilərin iftirası bizim Əmirə qarşı olan rəğbət və sadaqətimizi azalda bilməz. Hərçənd ki, Cənab bizə qarşı bir qədər pərişan görünür. Bugün Misir'in zadəgan və böyüklərinin huzurunda tamaşa göstəriləcək. Bu tamaşanın baş qəhrəmanları Cənab Alix Mahu, Padiamon, Apupis və Binarusdur. Belə Cənab Alix Mahu, bunları tanıyırsınızmı? Bəli, əgər səhv eləmirəmsə, bu ikisi Cənab Amunhotepin süfrədarı və sağisidir.
Bu iki nəfərin məbədlə əlaqəsini açıqlayarsınız mı? Yoxsa hər şeyi açıb deməyi onlardan istəyim? Hə? Məbəd onları Amunun ibadətkarları kimi tanıyır. Onlarla başqa heç bir əlaqəsi yoxdur. Yaxşı, Apopis. Sən də məbəd və cənab Alixmahu ilə olan əlaqəni inkar edəcəksən? Mən cənab Putifarın hansı münasibətdən danışdığını bilmirəm. Kahin Alixmahu ilə olan münasibətinizdən, cənab Amunhotepin həyatını hazırladığını suiqəstdən. Mənim cənab Alixmahu ilə heç bir əlaqəm olmayıb. Amma sən zindanın məmurlarının huzurunda etiraf elədin ki, zəhəri hökmdarın camına tökməkdən ötürü Alixmahu sənə 1000 qızıl sikkə verib. Ona neçə nəfər şahid var? Mən inkar edirəm. Heç vaxt. Həmin etirafı mən işgəncədən qurtulmaq üçün eləmişəm. Bəs alicənab əmirin canına qıydığın suiqəstə nə deyəcəksən? Nə üçün belə elədin? Bunun cənab Alixmahu və məbədin kahinlərinə dəxli yoxdur. Bir gün hökmdar mənim süfrə bəzəyimdə səhv tutdu və mənə qəzəbləndi. Qorxdum ki, bir bəhanə ilə mənim canıma qıyar. Odur ki, mən qabaqdan gəlmişlik eləmək fikrinə düşdüm. Hökmdarın canına suiqəst eləmək istəyənin cəzasının ölüm olduğunu bilirsən. Yaxşısı budur ki, öz cəzalarına çatsınlar deyə bizə əsl səbəbkarları tanıtırasan. Cənab Putifar, siz məbədin xadimlərini bu cinayətə şərik eləməyə israr eləyirsiniz. O, cəmaatın huzurunda məbədlə əlaqəsini inkar elədi. Deyin görüm, siz daha nə sübut eləmək istəyirsiniz? Sizin ürəyiniz o qədər də rahat olmasın. Çünki hələ tamaşa davam edir. Yaxşı, cənab Keybuni. Siz Zavira zindanının qapısında nə edirdiniz? Apopisi nə üçün axtarırdınız? Ondan xəbərsiz olan və ağlayan arvad uşaqları üçün. Onların Apopisdən heç bir xəbərləri yox idi. Onlara söz vermişdim ki, xoş xəbər gətirəcəm. Hər yerə baş çəkdim. Zavira zindanının qarşısına çatanda məmurlar tərəfindən həbs olundum. Amma Apopis zindanda etiraf edib ki, şəxsən sizin vasitənizlə Alixmahunun yanına gedərək hökmdarı öldürmək üçün tapşırıq alıb. İşgəncə altında edilən etirafın heç bir dəyəri yoxdur, cənab Horem Hop. Yəni, sənin Apopis və Binarusla heç bir əlaqən yoxdur. Bizim canımıza qarşı hazırlanan cinayətdə əlin olmayıb? Xeyr, mənim tanrım. Mənim onlarla heç bir əlaqəm yoxdur. De görüm, Apopis, sənin Keybuni və Alixmahu ilə heç bir əlaqən olmayıb? Xeyr, cənab. Mənim Keybuni və Alixmahu ilə heç bir əlaqəm olmayıb. Mənə qarşı suiqəsti yalnız özüm və Binarus hazırlamışsınız? Yox, cənab, yox. Mənim bu hadisədən xəbərim yox idi. Düz deyir, cənab. Onun bu hadisədən xəbəri yoxdur. Bunu ondan mən istədim, mən. İstədim mənə kömək eləsin, amma eləmədi və sizə xəbər verdi.
Ne kadar ki sabircilovlarımı elden verip senin ölümüne hüküm vermemişim gözümün kabağından dil. Seni bunların ağılsızlığı xilas elədi. Eğer bir de fitne fesat törədsən, amun da seni xilas eləyə bilməyəcək. İtil! Bu məbədin tanrılarına xəyanətdir. Bunlar kafirdilər. Amuna hörmətsizlik eləyirlər. Bu təhqir cavabsız qalmayacaq. Sən axmaqsan. Canını Alix Mahu ve başkalarına fəda elədin. Eğer həqiqəti desəydin, indi xilas olmuşdun. Mən öz canımı ailəmə ve qohumlarıma fəda eləmişəm. İnarus azaddır. Ama bu biz. Sabah dar ağacından asılsın ki başkalarına da ibret ders olsun. Sen ise Keybuni. Git. Ama bil ki tezliyle məbədin xəyanətinin üstündən pərdə götürüləcək sizi de bu biz kimi dar ağacından astıracağım. Gidey. Tamaşa qutardı. Hamı bayıra. Çıxın. Ama Şamunatab'ın məğlubiyyəti və kahinlərin qələbəsi ilə sona çatdı. Hamı çıxsın! İnarus! Bəli, cənab. Məyər sən bizim şərabdarımız deyilsən? Bəli, cənab, bəli. Bəs, şərabın hanı? Xidmətinizdəyəm, cənab. Bu gecəki rüsvayçılıq sizin təqsirinizdir, cənab Putifar. Bizim tədbirli və hikmətli vəzirimiz... Bu cür açıq aydın cinayeti sübuta getirə bilmədi. Bəs deyirdiniz istədiyimizə nail olacaq, cənab Putifar. Dublajın rejissoru Emin Abbasov, tərcümə edənlər Süleyman Fərzəliyev və Könül Cavadova. Redaktor Teymur Quliyev, səs rejissorları Orxan Ağalarov və Vüsal Həsənov. İnzibatçı Xeyrulla Zeynalov, dublajın direktoru Süleyman Fərzəliyev və Emin Abbasov. Filmi dublaj etdilər İlham Əskərov, Həmidə Ömərova, Elşən Rüstəmov, Kazım Abdullayev, Şəfəq Əliyeva, Pərviz Bağırov, Məmməd Səfa, Natəvan Qeyvani, Gülnarə Zülalova, Fərqanə Quliyeva, Pərviz Məmməd Rızayev, Rövşən Məmmədli, Qədir Mirzə, Cəlal Məmmədov, Vüsal Murtuzəliyev. Film 2009-cu ildə Sinesalam Kinostudiyasında dublaj olunub.